Ama kanunvericiliğin mülteci tərəflərə həddindən çox olduğuna görə mən hesab edirəm ki, Azərbaycan hakimiyyətinin bütün digər cəhətlərinə baxmayaraq axın informasiyanın genişlənməsi, yayğınlaşması və müstəqilləşməsi istiqamətindədir. Yeni qanunvericiliklə ölkədəki informasiya mühitini nə qədər çərçivələndirməyə çalışsalar da, hakimiyyət məqsədinə nail ola bilməyəcək. Bu sözləri Kanal 13-ün rəhbəri Anar Orucov Açıq Söz proqramında canlı yayın zamanı deyib. Kanal 13-ün rəhbəri azad sözün, azad fikrin, müstəqil informasiya məkanının, mövcudluğunun bizim həyatımızın qayəsi olduğunu bildirib. Doğru hesab eləmirəm ki, bu qanunvericilik bizim fəaliyyətimizi çox məhdudlaşdıra bilər. Bizə əlaqə problemləri yaradacaqdır. Bu qanunvericilik bizə çoxlu sayda baş ağrısı gətirəcəkdir. Bu qanunvericilik nəticəsində biz bir çox imtiyazlardan məhrum olacağıq. Amma azad sözün, azad fikrin, müstəqil informasiya məkanının mövcudluğu bizim həyatımızın qayəsidir. Yəni bundan bizi kimsə ayıra bilməz və bu yolda fəaliyyətimiz davam edirik. Əziz, dəyərli və uca millətimizi də necə ki, əvvəl maarifləndirməyə davam edirdik, o yolla davam edəcəyik. Bir də fikirləşirəm ki, Azərbaycan hökuməti media qruplarını bağlaması üçün onlara yeni qanunvericilik lazımdır. Əziz bəy, hətta beynəlxalq təşkilatların, hətta Avropa Şurasının özünün qəbul etdiyi Əziz bəy ilə bağlı, Azərbaycanın içində bir çox təşkilatların imza atdığı bəyanatlardakı Əziz bəyin həbsi ilə bağlı, Əziz bəy ən qondarma ittihamla həbs olunan jurnalistlərdən biri olub bu ölkədə. Bu ölkədə jurnalist həbs etmək, bu ölkədə qəzet bağlamaq, bu ölkədə internet televiziyasını bağlamaq bu iqtidar üçün yeni qanunvericiliyə ehtiyac yoxdur. Hər zaman əllərindədir. O baxımdan deyirəm ki, biz mübarizəmizi davam etdirəcəyik. Qanunvericilik təkmil olsa daha yaxşı olardı. Mütərəqqi olsa daha yaxşı olardı. Amma qanunvericiliyin mürtəki tərəfləri həddindən çox olduğuna görə mən hesab edirəm ki, Azərbaycan hakimiyyətinin bütün digər cəhətlərinə baxmayaraq axın informasiyanın genişlənməsi, yayğınlaşması və müstəqilləşməsi istiqamətindədir. 2.0 texnologiyası o deməkdir ki, burada hər bir izləyicimiz öz fikrini yazır. Bu videonun altında izləyicilərimiz öz şərhlərini yazacaqlar. O şərhlərin bəziləri yüzlərlə, hətta elə olub ki, minlərlə o şərhlərin bəziləri digər istifadəçilərin bəyənisini qazanıb, like-ını qazanıbdır. Bu o deməkdir ki, hər kəs informasiya istehsalçısıdır. Hər kəs özü artıq informasiya mühitində özünə bir yer tutubdur və bu qanunvericiliyi əslində bu informasiya mühitini nə qədər çərçivələndirməyə hesablansa da axın və istiqamət dünyanın dünyada baş verən son tendensiyalar, son 10 illik ərzində baş verən bu tendensiyalar onu göstərir ki, məhdudlaşdırmaq getdikcə çətinləşir və bütün çabalara baxmayaraq informasiya azadlığı getdikcə yayğınlaşır. Ona görə də mən düşünmürəm ki, hakimiyyət məqsədindən ayrı ola biləcəkdir. Ən konkret fikrim bunun haqqında budur əslində. Kanal 13-ün Bakı ofisinin rəhbəri Əziz Orucov isə kanalın xalqa xidmət etdiyini və bunu kimsədən qarşılıq istəmədən etdiyimizi bildirib. Bu, xalqa xidmət edən bir platformadır Kanal 13. Bunun üçün biz öz ömrümüzü, günümüzü, illərimizi buna sərf eləmişik. Və bunun qarşılığı olaraq kiməsə deməmişik bizə nəsə ver. Umacaq əsasında, kiminsə əlinə baxacaq əsasında bu işləri görməmişik. Biz vicdanımıza görə görmüşük bunu, biz xalqımıza görə görmüşük bunu, biz dövlətimizə görə görmüşük bunu. Şübhəsiz. Amma bugünləri, olan yanaşma, bugünləri qanunvericiliklə olan sərtləşmə nə qədər ağır bir vəziyyət yaradacağından asılı olmayaraq, biz gəldiyimiz yolu tərgidib, çəkib, qıraq tərəfə getməyəcəyik. Gördüyümüz işi davam elətdirmək, gördüyümüz işin, niyə gördüyümüz işi görəcəyik, onu deyim mi mən açıq və net olaraq? Əgər bugünləri Kanal 13-də 1 milyon yox, 2000, 3000, 5000 auditoriya olsaydı, mən deyərdim, indiyənə qədər deməli biz yanlış yoldayıq ki, düz yolda olsaydıq daha çox auditoriyamız olardı. Bizim düz yolda olduğumuzu, Anar bəy qeyd elədi, elin gözü tərəzidir, atalar sözlərimiz var, ha? Elin gözü tərəzidir. İnsanlar görür. Bax, 1 milyondan artıq insan sənə qiymət verirsə, səni izləməkdə məqsədlilərsə, israrlıdırlarsa və 20 milyondan artıq sənin videonu izləyirsə, deməli sən doğurmasiyanı çatdırsan, ona görə səni izləyirlər Kanal 13. Bu cəmiyyətin mesajıdır. Və bundan ən çox faydalana bilən heç şübhəsiz ki, Azərbaycan xalqı və Azərbaycan dövləti ola bilər. Heç şübhəsiz ki, onlar əgər bunu açıq beyinlə düşünsələr. Amma nə təəssüf ki, görsənən nə qanunvericilik, nə media agentliyin
yanaşma tərzi bugün bundan xəbər vermir.